Deməli, arxanada arıları çəkməmişdən öncə burada iki otaq var ki, iki otaqdır eləmi? Bəli. İki otaq var ki, çox fərqlidir, çox maraqlıdır. Və bura gələ bilərlər, hə? Yəni ödənişlə, yəni necə gələ bilərlər. Bu biri, çox fərqli bir otaqdır. Arı havası ilə müalicə otağımızdır. Buna apiterapiya deyirlər. Apiterapiya. Apiterapiya. Apiterapiyadır. Arı havası ilə müalicə. İki arı ailəsi var. İki arı ailəsi var yəni. Aha. Burada. Bu otaqlarda mən xaricdə, Türkiyədə, Gürcistanda görmüşdüm və onu gəldim öz təsərrüfatımda tətbiq elədim. Arı ailələridir bunlar və bu avadanlıq vasitəsilə biz arının içərisindəki havanı belə deyim də ciyərlərimizə çəkərək müalicə olunuruq. Əslində bu 20 günlük bir prosesdir. Gündə 4 saat ərzində bununla müalicə olunarsa nəfəs xəstəlikləri, ciyər xəstəlikləri, ağciyər xəstəlikləri, asma, bunlar hamısından xeyri olan bir belə deyək ki, metoddur. Bunu necə bu metoda? Həkimlər yazır yoxsa özünüz? Əslində bunu yazmağı hər bir insan özü hiss eləsə ki, nəfəs almaqda problemlər varsa, bundan istifadə edə bilər. Yəni, məsələn, məndə var, belə deyim. Varsa siz... Mən 20 gün, hər gün 4 saat istifadə edəməliyəm onu. 4 saat, bəli. Əgər effekt görmək üçün, müalicə görmək üçün, bəli. O bir otağımız isə... İndi bir söz soruşum, buraxdı mənə maraqlıdır. Bura deyirsiniz, gələn olur da. Gələn olur. Qonaqlarımız, məsəl üçün, bizim çox gəlir təsərrüfata. Arıla bağlı, balla bağlı. Və hər biri bununla tanış olur, hər biri istifadə edir, belə deyim. Bundan indi gəlin bu azərbaycanlılar bu tərəfinə düşünək də. Maddiyyat olur mu bunda? Maddiyyat sözün əslində mən heç bir müştərimdən, bal alan müştərimdən heç bir maddiyyat tələb eləməmişəm və özləri istifadə ediblər, belə deyək də, razı qalıblar. Belə. Amma məsəl üçün indi efirdən baxırlar da bizə. Sırf xüsusi bunun üçün gələnlər olacaq, ola bilər. Hı -hı. Onlarla müəyyən bir belə deyək də, büdcə danışarıq. Hə, yəni mümkündür də. Mümkündür, hə, mümkündür. Anar bəyin həyətindədir, həyətində evinin arxasında böyük bir sahəsi var, arıxanası var. Bax, orada belə bir otaqdır. Arı havası ilə terapiyadır, müalicədir. Düzdür mü? Apiterapiya deyilir. Apiterapiya deyilir. Burada, bu nədir belə? Əlimi vura bilər, hə? Bəli, bəli. Bax, burada belə bir şey var. Necə düşür? Yaxşı düşür, Rafael? Günəş mumərdən də. Günəş mumundan da ərdilmiş mumdur bu. İndi orada görəsiniz onu da. Bu ən təbii mumdur. Ən təbii. Kosmetologiyada istifadə olunur. Bir də ki, bundan əlavə bizim xam malımızdır bu. Bizim xam malımızdır. Bizim bunu yəqin kosmetologlar, həkimlər alır. Kosmetologlar çox alırlar bizdən. Yəni bunu biz belə nəyə alaq məsəl üçün? Kremlər hazırlayırlar ondan. Hə, onu gör deyirəm. Həkimlər, kosmetologlar diqqətli olun. Yəni sizin üçün bax lazım ola bilər xam maldır, təmiz mal. Ocaqda ərinmiş, onu da qeyd edeyim ki, mum deyil, yəni ən təbiisi də orijinaldır. Bu günəş mum ərdəndir, ərdəndir. Yəni günəş özü ərdəndir, belə deyim. Təbii üsulla ərdənir. Getdik. Bura birinci otağımızdır, maraqlıdır. Yəni ki, sizə də maraqlı oldu, fərqlidir. Azərbaycanda belə bir otaq, belə bir şey var. Var, Quba rayonunda var. Hə, bir Qubadadır, bir də Qəbələdədir. Maraqlıdır. Azərbaycanda cəmi iki yerdə var. Onun biri Qubada, biri də Qəbələdə, Anar bəydə. Getdik. Növbət otağımıza. Onun qarşısını çəkə bilərsən. Arıları. Babun qarşısında gördüyünüz kimi arılar orada. Baxın, gəl bura. Bayaq apiterapiyada. O arı havası ilə müalicə otağında dedi ki, iki arı ailəsi var ki, bax müalicəvidir. Baxın. Çöldən görünüşüdür. Buyurun. Yəni tam tam müalicə ola bilərlər, hə? Bəli, çox gözəl xeyri dəyir. Bu isə ikinci otaqdır. İkinci otağımızdır, bəli. Bu otaq isə necə gedir? Bu otaq aromaterapiya gedir. Aromaterapiya. Bura aromaterapiya otağıdır. İçəri daxil aromat oluruq. Aromaterapiya, hə. Aromaterapiya, muzeydir bura. Burada nəsə bir ayrı bir hissələdirmi? Açım, biləcəm. Hə. Əslində, bunu hələ arılar tərəfə getmirik də. Nə maraqlıdır. Yəqin bunu da xüsusi hazırladarsınız, eləmi? Bu, ümumiyyətlə, Türkiyədən almışıq. Hə, bunu Türkiyədən gətirdirirsiniz. Maraqlıdır əslində. Burada gördüyümüz otları, özünüz görürsünüz ki, burada çəkli otu, lavanda, çəklər, bütün qurulmuş otlarla bərabər, burada bayaq qeyd elədiyimiz kimi günəş mumərdəndə ərilmiş,
şandır, bu mumdur. Ondan alalım. Propolislerimizdir. Propolislerdir hamısı. Bu propolislər öz bildiyi üçün malzəvi əhəmiyyətə malik məhsullardır hər biri. Verin, açın mən. Hə, baxın. Hə. Bunların hərbdə arı şanlarıdır. Keskin. Burada hələ hava isti olanda bu otlar, bu çiçəklərlə birlikdə bu propolisin, balın, şanın iyi qarşılaraq bu da ağciyər xəstəliklərinin müalicəsində istifadə olunmuşdur. Mən bunu özüm Türkiyədə görərək burada gəlib tətbiq eləmişəm. Bunu aromatik terapi deyirlər onlar. Hava isti olanda çox belə kəskin iyi var. Qoxusu olur. Bir də bir inanın ki, yarım saat oturmaq mümkün deyil hava. Amma oturmalısan. Amma oturmalısan. Oturandan sonra onu da sizə deyim ki, yəni konkret olaraq həqiqətən də İnsan elə bilirsən ki, nəfəs darlığı bilən bir şey yoxdur, nəfəs daha rahat alıb verirsən, yəni çox müalicəvi bir otaqdır. Deyir o şərti, şunu da kəsək. Mən nə vaxtsa buradan, hər buradan keçəndə gəlib bu aromat terapiyadan istifadə edə bilərəmmi? Belə deyim də, əlbəttə ki, bəli. Çünki həqiqətən də mədə ehtiyac var, uyğun nəfəs almada. Uyğun nə vaxt vaxtı uyğun olarsa, bizim üçün, biz çünki burada yaşayırıq, bu təsərrüfat bizimdir, yəni burada doğulmuşuz. Maşallah olsun, bərəkətli olsun, gözəl təsərrüfatımız var. Yəni buradan nə vaxt keçərsən, istifadə edə bilərsiniz. İnşallah, sağlıq olsun. Bizdən də sizə hədiyə. Çox sağ olun, var olasınız, buyurun. Maraqlıdır. Burada yəni, aromat terapiyadır. Fərqli güllərdən, çiçəklərdən hazırlanıb bura. Bax, onların zaman-zaman qurudulub. Quruyandan sonra qoxusu olur qalır, ki, o şey. Bəli. Çünki bəzən görürsən ki, quruyandan sonra... İsti vaxtı qalır, məsəl üçün, kəhli yotudur, lavandadır, sarı çiçəkdir. Bunların hamısının hava isinərkən bu artıq məhsullarla bir sintez olaraq birləşərək, başa verildiyində çox gözəl qoxusu olur. Qoxu olur. Əla, burada bizim ikinci otağımız idi, aromaterapiya. Buradan sonra çıxırıq, indi gedirik arxanaya, daha sonra yavaş ol, arıların içində girərsən, Rafael, sonra yəni sənsiz qalarıq, ehtiyatlı ol. Buyurun, mən bunu bağlayayım, dayan. Hə, onu bağlayayım. Bunsuz olmaz. Mən kömək edeyim. Hə. Deyir, tərsliyə bax da, indi arı da gələ buradan sancmaya, ayaqdan sancaq. Gülməni geyinmişəm, getdik. Oy. Yavaş, yavaş. Dikan var, ehtiyatlı ol. Aha. Wow. Bu bizim lavandamız. Lavanda sahəsi, baxın nə gözəldir. Və Qəbələdə böyük bir sahə var. Bəli, bəli. Lavanda sahəsi. Bəli. Ora turlar təşkil olunur. Orada deyəsən nəsə bir yerlən çəkimi də var. Ora gedirlər, insanlar şəkil çəkirlər, gəzirlər. Və orada, bax, burada da görürsünüz, o lavanda sahəsinin mini şəkildə hazırlanıbdır və çox qəşəkdir. Bunu biz arılarımız üçün hazırlamışıq. Gördüyünüz kimi lavanda çiçəkən havanın soğuq olmağına. Gözümü körləyə bilmərəm, belə qəşək baxmaq istəyirəm. Bir dənə baxın. Ha, bayaq dedi ya, lavanda balı. Bak, gördünüz, buradan götürür, buradan hazırlanır. Lavandalar üstünü görsən, hamısı arılar. Hava isti olma, orada baxın, diqqətlə baxanda. Xüsusi çəkərsən, yaxşı, arı üstündə. O tərəfdə, doğru. Hər tərəf var, acıca bura baxanda, diqqətlə baxanda görsən. Baba, baba, ora bax. Elə bilirsən ki, tökülüblər də hamısı bura. Əgər hava isti olarsa, indikindən bəlkə də 20 dəfə çox bu arı bura hücum edir deyərində, yəni çiçək üçün. Nə gözəl görünür, çox gözəl görünür. Buranın da bir ayrı bir qoxusu var, hə, yəni hiss eləmək mümkündür. Acıca belə ərə vurub, bir dənə baxın. Nə gözəl qoxusu var. Bu, çox yağ vermək qabiliyyətə malikdir. Hə, lavanda yağı. Lavanda yağı. Biz inşallah bu illərin lavanda yağı da götürməyə planlaşdırmışıq. Vav, maşallah, halal çünki, sizə, ərinmirsiniz, yorulmursunuz. Bu 4-cü ildir bizim təsərrüfat təkmişik və inşallah həm lavanda yağı götürəcək, gələnin üçün isə fikrimizdə bunu çoxaldaraq ətraf sahədə, böyük yerimizdə orada çoxalasıq. Məncə də əla fikirdir, çünki lavanda yağı həm çox gözəl qoxusu olur, həm də ümumiyyətcə hamıya lazımdır, hamıya lazımdır. Elə sağlıq olar, hazırlayarsınız, sizdən gəlib alaraq. Nə gözəl. Bu nədir belə? Bu isə digər arı pətəklərindən, qutularından fərqlidir. Bunlar ikisi, görürsünüz, iki dənədir bizdə. Bunlar bizim dədə-baba üsulla belə deyək, qədim vaxtlarda arılar belə saxlanılırdı. Belə rahat qutular yox idi, şan yox idi ki... Ağac kötüyü. Ağac kötüyündə, bunlar ağac kötüyüdür, bəli. İçin oyaraq ağac kötüyünün arıları biz orada qoymuşuq və arılar orada
belə deyim də, bal toplayırlar. Bunun ağzını hər vaxt açmaq mümkün deyil. Bunun tərkibindəki belə deyim də, heç bir adi belə deyim ki, dərman vermək mümkün deyil buna arılara. Bu orqanik bir kimyasaldan uzaq bir bal istehsal qutusudur deyə. Onun da qiyməti də başqa olar. Fərqlidir. Fərqlidir, hələm. Biz bunu məsələn mənim hələ bir qutudan, bir qutudan 3-4 kilo bal götürmüşük. Kilosunu 100 manata satmışam. Deyirlər ki, kilosu 100 manat olan bal belə bunlardır. Yəni bu arının özünün toxuduğu məhsuldur. Yəni bunun içində heç bir şan qoyulmur, heç bir müdaxilə olunmur. Nə məndə müdaxilə, yəni ümumiyyətlə bizim arxanda heç bir müdaxilə olunmur. Sadəcə olaraq şan qoyuruq və yaxud da ki, müəyyən vaxtlarda dərmanlar verilir. Amma bunlara heç bir dərman da verilməyib. Ancaq arının, belə deyim ki, meşədə necə sahədə qoyulub. Burada da elə. Burada da ora yabanı şəkildə arılar inkişaf edir. Burada da belə deyim ki, yabanı şəkildə. Yəni bundan sırf bizdə təmiz istəyirsinizsə, biraz pulunuzdan keçin, çünki əziyyət çəkilir də. Təmiz dedikdə, yəni ekoloji cəhətdən. Ekoloji cəhətdən bəli, təmiz bal istəyirsinizsə, bu biraz maddi cəhətdən pulunuzdan keçirsiz, əldə edirsiniz. Kilosu 100 manat. Az baha başa gəlməyinin səbəbi, yəni bu bal belə deyim ki, heç bir adi belə bayaq gedirəmə şan qoyuruq bizim. O şanı da biz qoyuruq, adı özü toxuyur. Bəy. Bəli. Hə, ona görə də. Və az miqdarda bal olur, yəni. Çünki buna şan verilmir, arılar özü toxuyur, vaxt itirir, vaxt istisi. Bax, o iki belə təbii pətəkdən nə qədər çıxır ümumi? 7 kiloqramdan çox götürmək mümkün deyil. Götürməmiş. İl ərzində. Özünüz 2-dən eləmişsiniz, yoxsa artıra bilərsiniz? Bunda arıya baxmaq çox çətindir. Yəni, bunun arının sağlamlığını da burada düşünmək lazımdır. Nə üçün? Çünki bununla heç bir dərman müdaxiləsi olmadığı üçün arılar bəzən yaxşı inkişaf edə bilmirlər. Amma obislər daha rahatdır. Amma bizim, mən dədə-babadan, bizim bu həyətimizdə, gördüyümüz bu arıların yerində 180 dənə bundan var idi. Olubdur, bəli, babam bunda baxırdı. Keçmişdə kişilərin işi çox ağır idi. İndi asandaşıb. İndi çox rahatdır. Dükanda hər bir şey satılır, ged, al, gətir, istifadə elə. Hər bir şey, keçmişdə çətin olur. Dərmana qədər, şana qədər, simə qədər. O vaxtda heç bir yox idi. Balsudan maşın belə yox idi. Yəni, çox çətin idi. Çətin olubdur, çətin dövrlər olubdur. Amma indi yox. İndi asandır, rahatlaşıbdır. Belə deyim ki, bizim təsərrüfatda, indi orada getdi, görəsiniz, pavloniya ağaçları var. O da bal verən bir bitkidir. Pavloniya. Pavloniya. Təbii ağac var, ha? O iki dənəsindən başqa ümumi nə qədər qutu var, arı qutusu var sizdə? Bizim özümüzdə 200-dən yuxarı arımız var. 200-dən çox bəli, bəli. Arı qutusu, maşallah. Hələ, bu nədir belə? 50 dənə arımız, 50 dənə arımız. Köçəli arıçılıqla məşğul olduğumuzu demişdim, gecəlmişdim. Qoşqumuzdadır, bu dəqiqə hal-hazırda Qəbələ rayonun Əmirli kəndindədir. Qaratikan balı üçün oraya aparmışdıq onu. 50 dənəsi oradadır yəni. Bax, bu cökə ağacıdır, bax, bizim yedilədiyim. Özə görürsünüz ki, sizin gəlməyiniz bəlkə də vaxtına düşüb, çiçəyi də çiçəkləyib. Bunu özüm, məsəl üçün, mən dağdan gətirib, Qafqaz dağından gətirib, əhmişəm. Özüm burada əhmişəm, yəni. Akasiyalar. Bunlar isə, bax, bu pavloniyadır. Sonra bunlar da arıların su... Hə, bax, bunlar maraqlıdır. Bir dənə baxın. Su qablarıdır. Yəni, isti olarsa, halı isti olarsa, bunların üstü arıla dolu olur. Gördüyünüz kimi, sular, su içmək üçün olan bir şeylərdir. Su içmək üçün xüsusi var, belə bankalarda sular hazırlanır. Biz belə deyim ki, arılara burada hər cür şərait yaratmağa çalışmışıq. Qeyd elədiyim kimi, lavandadan başqa pavloniya ağacları da, onlar da xaricdən gəlmə ağaclardır. Pavloniya. O da çox gözəl, bal vermək qabiliyyətində malik ağacdır. Pavloniya 3 dənə də sizdə 3 ağacdır. 3 dənədir, 3 ağacdır. Bu bizim azangürlərdir. Nə gülləri? Azangülü deyirik. Azangülü. Deyirik. Gördüyünüz kimi, burada da arılar hər biri bunun üzərindədir. Təsərrüfatımızda bal verən bitkilər çoxdur. Onlardan biri də bu şabalı ağaclardır. Onu da biz öz təsərrüfatımızda əhmişik. Bayaq yediyimiz var deyək, şabalı, dağ şabalı balı. Bəli, o şabalının çiçəklərini də görsünüz. Əsr vaxtıdır. Yağış imkan vermir. Amma bu da tam mövsümünə gəlmişik də, yəni yaxşı vaxta gəlmişik. Biraz yağış olmasaydı, tam-tamla yaxşı vaxta gəlmişik. Şabalı balda, ballar içərisində, dediyiniz kimi, ən müalicəvi, əhəmiyyətli bal.
hesab olunur yani. Dağ balı, şabalıt balı. Bəli, şabalıt balı. Şabalıt balı deməli ballar içərisində ən müalicəvi, ən əhəmiyyətli, yaxşı yəni bal sayılır. Fasulye sahəsinə girəyim mi? Hə, gedək indi fasulyamız da var elə. Günəş mum ərdəndir. Günəş mum ərdən var. Demə, günəş şüası, təbii aparat. Biz istifadəyə yararsız ramkalarımız orada tüzülmüş, qara rəngdə olan. Onları bura yerləşdiririk və belə deyim ki, burada bu şüşənin altında bu əriyərək indi soyuq gəlib tökülür bura. Buradan da mum alınır. Buradan da təbii sonra mum. Həmən o qabdan çıxardırıq. Təbii mumdur. Bunu biz həm kosmetologlara təklif edirik, həm də xam mal kimi təsərrüfatımızda yenidən emal edib şam kimi istifadə edirik. Deməli, hər hansı bir xüsusi aparatla deyil də. Bəli, bəli, heç bir. Sırf günəş şüası ilə, yəni bəli. Günəşin o istisi ilə əriyir. Tam xam mal, nə adı? Mum. Mum, hə. Mum əldə olunur. Təbii ki, bu yenə də kosmetologiyada, yəni kosmetologlar üçün maraqlı olar, həkimlər üçün maraqlı olar. Məncə belə daha təbii əldə etməlisiniz deyə düşünürəm. Nə gözəldir. Burada isə burada bizim fasilə sahəmizdir. Babam da oxşadı. Yox, yox, oxşarlıq var. Amma görəsiniz ki, o daha fərqli bir kol bitkisidir. Keçdik orada. Keçək. İndi isə gedirik fasulye sahəsinə. Düzdür, rəng olaraq lavandaya oxşasa da, bitki olaraq. Amma tamam fərqlidir bitki olaraq. Və Anar bəy deyir ki, lavandadan çox arılar buradan məhsul götürür daha çox. Səbəb? Bu bitkinin belə deyək, elmi adı fasilyadır, amma arı otu sayılır. Arı otu deyilir buna. Arı otu olduğu üçün arıların daha çox bu bitkiyə belə deyim də daha çox nektar verdiyi üçün arılar buradan daha çox belə deyim ki, nektar götürür. Buyurun. Gəl. Yaxınlaşalım. Burada ilan zat nə yerdədir? Yox, hava soyuqdan artıq. Burada səsi də görürsüz, arı səsi. Nə arı səsi nə olur? Səsi eşitməsiz. İndi hələ hava biraz soyuqdur. Siz görürsünüz arıları bunun içindəki. Aha. Baxanda hiss olunur ki, elə bilirsiniz ki, vedrənlə arını tökmüşük bura. Yəni, arı çox kütləvi şəkildə bu bitkinin üzərinə gəlir. Hə. Bu, hər ildə biz, mən 2016-cı ildə bu bitkini Türkiyədən alıb toxumun gətirmişəm. Hə. Və hər ildə əkmişik. Hər ildə. Yenidən toxumun götürmüşük. Hə. Hər ildə əkmişik. Ən çox da deyirsiniz ki, arı lavanda və bu bitki bizim arılarımızın balında, mənim istəyirlədiyim balda fasilya və lavandanın ətri hiss olunur, belə deyim. Dediniz ha, bu. Bu bitkinin bir özəlliyini də deyim sizə mən. 45 gün bu bitkidə çiçək qalır, sulanarsa. Sulanarsa deməli 45 gün çiçəkli halda qalır. Və hektara 300 kq bal vermək qabiliyyətinə malikdir. Bəli. Ən çox məhsul verən onda belə deyək ki, məhsul verən bir arı otu. Məsəl üçün yoncaya, akasiyaya, əkilən bitkiyə güna baxana nisbətən, qreskiyaya nisbətən daha çox bal vermək qabiliyyətinə malik bir bitkidir. Amma bunun balı yox idi da orada bayaq. Var idi, lavanda balı var idi. Hə, lavanda. Hə, lavanda ilə bu qarışıq olur. Bəli. Aha, amma çox dadlıydı, qəşəng ətri var idi, dadı da möhtəşəm idi, çox gözəl idi. Yəni bunun için belə yarıb, hava hiss olunur, yarıb, yarıb getmək mümkün deyil. Yəni. Necə? Bunun için belə deyim də, belə gəzib, gəzə bilmərik, arı səsindən, yəni arı çox tökülür bura. Ən çox, yəni bu sahəyə gəlir də. Gözəldir, bərəkətli olsun, yorulmayasınız. Sağ olun. Bu qədər əziyyət çəkirsiniz hər gün, deyərdim ki, yaz, yay, qış, payız fərq eləmir. Burada əziyyət çəkirsiniz, bəhrəsində görün artıqlamasını, ehtiyatlı olun. Bu, mən bir dənəsini kökündən çıxartdım, suda yenəkəri. Bu bitkinin quruluşu da elə bir quruluşdadır ki, yəni arı bundan daha çox nektar çəkə bilsin. Və ətri də, belə deyim ki, heç bir dağdakı və yaxud da ki,
Otlardan fərqlidir yani. İndi bunu belə təzədən əkəcəksiniz? Yox, ehtiyac yoxdur. Əkmək də olar. Köklü çıxıbdır, baxın. Köklü çıxıbdır, yəni əkmək olar. Əkmək olar, hə. Mən bunu heç vaxtı tullayası deyiləm. Yəni ən azından aparıb arıların yanında bir torpağa basdırmalıyam ki, çünki bunlar mənim üçün vacib arıların üçün vacib bir belə elementlərdir, yəni güllərdir. Bir dənə də arımıza baxaq, yenə də gedib. A, burada da armud ağacıdır, hələ. Nə vaxtı? Yəni ki, bunlar payız armududur. Payız ayı, nə gözəldir. Maşallah, meyvəniz də var. Gilosu da çox qəşəngdir. Bu bizim təsərrüfatda, ümumiyyətlə, sayla deyə bilmərəm, amma yəni kiviyə qədər biz təsərrüfatımızda əkmişik, bəli, yetişdirmişik. O haradır kivi? Kivi orada olmalıdır. Hələ onun vaxtına var. Hə, vaxtına var. Payızdadır o da. Yəni, çox zəngin meyvə çeşidləri var. Qəbələ. Maşallah, ananız da həvəskar deyir. Hə. Anası səhər girir, axşama kimi ancaq, bax, burada işləyir. Bu təsərrüfatın... Mən deyil, yorulmuram, yəni zövq alıram. Təsərrüfatın yükünün, belə deyədim ki, ən çətin hissəsi onun çiyinlərindədir. Mən bəzən başqa işlərində məşğul oluram, gedirəm. Burada olmayan müddətdə hər zaman o, o işin öhdəsindən gəlir. Yəni, aranan işləmək çox da sadə bir işdir. Bacaran üçün sadədir, amma biraz dözümlü işdir, əzimli olmaq lazımdır bu işdə işləmək üçün. Yəni, çox təbii şəkildə məşğul olmaq lazımdır. Çünki arılarla, arıların sirrin, arıların, belə deyim də, təbiətin, bioloji dilin bilməlisən, bəli, gözəl gedir. Bioloji cəhətdən onu tanımasan, bilməsən və yaxud da ki, onun dilin bilməsən, siz ondan heç bir əməkdaşlıq edə bilməzsiniz arıdan. Çünki arı istəyir ki, məsəl üçün, təmizliyi olsun, arı istəyir ki, heç bir xəstəliyi olmasın. Əgər sən onu düzgün qoruyub saxlaya bilsən, bəli, arı sənə istədiyin məhsulu verəsidir. Və bayaq sual verdim ki, arıçı olmaq üçün neçə il bəs eləyir? Anar bəy dedi ki, mən hələ indi də öyrənirəm. Baxmayaraq ki, profesionaldır, işini bilən insandır. Amma yenə deyir ki, yəni, bugünkü gündə də öyrənirəm. Deyir, arıçı o demək deyil ki, bir neçə il öyrəndi, dayandı, bəs salam. Yox. Bu psixoloji mənə təsir edir, belə bilən nəsə sancır. Yəni ki, arıçı olmaq üçün illər lazım deyil. Yəni öyrənirsən, hər dəqiqə arı ailəsini belə deyək, qutunun ağzını açarkən, pətəyin ağzını açarkən sən orada bir yeni nəsə bir görürsən, yenilik görürsən və yaxud da ki, bilmədiyin bir hadisələ qarşılaşırsan. Yəni, arılar çox zəngin iş həyatına malikdirlər. Yəni, bildiyiniz kimi, onlarda olan qanuna uyğunluq deyirik, əgər insan həyatında olsaydı, dünyada heç bir müharibələr olmazdı, heç bir xəstəliklər olmazdı, heç bir, belə deyim də, aclıq olmazdı, susuzluq olmazdı. Pis nə varsa olmazdı. Hə, bəli, pis nə varsa olmazdı, bəli. Yəni, onların çox gözəl qanuna uyğunluqları var da onun özlərinə. Nə arı saxlamaq asandı, nə o işlə məşğul olmaq asandı. Amma o işlə də məşğul olursansa, dərindən, sevgi ilə yanaşmalısan. Çünki onun bəhrəsindən asılı, yəni onun bəhrəsi, o bəhrə verəcəyə, onu da bilirsən ki, sən necə yanaşmısan bu işə. Yaxşı yanaşanda bəhrəsi də yaxşı olur. İşə sevgi qatılarsa, gördüyün işə, ürəklə görülərsə... Bir qutudan nə qədər götürülür, neçə ki bu? İldən asılıdır, məsələn. İldə bir qutudan nə qədər? İldə bir qutudan biz... 7-12 kg arası bal götürürük. Ayso, indi bir var ki, ildə bir qutudan 3-5 kilo götürəsiz. Bir də var 7-12 kilo götürəsiz. Bu da təbii ki... Həm təbiətin zənginliyindən, həm təbiətin gəlməyindən asılıdır. Belə deyim də, təbiətin, əgər təbiət yaxşı gələrsə, zəngin bitki örtüyü ilə uzun müddət davam edərsə, istilər tez düşməsə, yağışlar tez düşməsə, bal məhsulu, məhsuldarlıq artır. Təbiətdən də asılıdır. Təbiətdən çox şey asılıdır, bəli. Bəli. Bir də, məsələn, onu da qeyd edeyim ki, düzgün şəkildə köçürülərkən arılar, məsəl üçün biz arılarımızın bəzi hissəsini köçürdürük, düzgün köçürmədən də, vaxtında köçürmədən də çox şey asılıdır. Vaxtında köçürülərsə, məsələn, belə deyim də, qaratikan çiçəyi açılan vaxtı, vaxtında əgər sən onu aparıb
yerleştirsin, şabal çayı aslına baktığında yerleştirsin, elbette ki yaxşı məhsul götürürsün. Ve hemen yerleştirdiğin arlar ile arlar olmalıdır ki, onların en yüksek seviyede koşun olmalıdır. İşçi arları olmalıdır ki, onlar oradan təbiyyətdən bal getirsin, nektar getirsin. Yani o çox olarsa, qoşun sayı çox olarsa, belə deyim sizə sadə dillə. Bir var bir mərtəbə arını yeni bölməni, yeni veçəni aparıb hansısa çiçək sahəsinə qoyaq. Bir də var ki, artıq burada gördüyünüz kimi bizim arıların 70-80% korpusları, korpus deyirəm onu. İkinci mərtəbədə, üçüncü mərtəbədə. Bir də məsələn ikinci mərtəbədə, üçüncü mərtəbədə arını aparıb bura qoyaq. O hansı daha çox bal gətirir? Əlbəttə ki ikinci mərtəbədəki arı. Çünki daha çoxdur onun içində arı sayı. 50 minə yaxın. İndi var deyilsə bu işçi ordusu. Bəli, bəli. Onu özünüz artırırsınız yoxsa özümüz alın, artırmırıq. Əslində onu biz kömək edirik, bəli. Yeni mərtəbə verərək, korpus qoyaraq arıya, məsələn, vaxtında müdaxilə eləyərək o arı süni yolla ya çoxaltmırıq və yaxud da ki veçə verməyə meyilli arıdırsa veçə vermir korpus quyruğunu vaxtında və onu yenidən həmən korpusu ikinci mərtəbəni arılar toxuyur. Toxuduqca da ki ora bala qoyur, bal yığır və müəyyən bir işçi qüvvəsi yaranır. Bir şey də mən qeyd edeyim. Biz illə bir dəfə bal kəsirik. Yəni bu nüansı da mən bildirim. Yəni bizim təbiətdə bir dəfə avqust ayının 5-də biz bal kəsməyə başlayırıq. Bu il isə ilk dəfə olaraq mən baxıram ki bir neçə gün əvvələ gedəcək bal kəsmə. Yəqin də iqlimlə. İqlimlə bağlı olaraq, bəli, təbiətlə bağlı. Çünki bilirsiniz ki bu il il biraz tez gəldi. Bəs normalda nə qədər götürülür? İldə bir dəfə götürülməlidir, eləmi? Valla, bəzi bölgələr var ki, onlar deyir ki, biz iki dəfə götürürük. Amma şəxsən mən bu neçə illik təcrübəmdə həmişə bal kəsimi avqustdan gəlmişik. Arxanadan çəkilişimizi elədik. Qayıdırıq həyətə. Anar bəyin də həyətini sizə göstərəcəm. Çəkibdi Rafael, çox gözəldir. Həm özlərinə, həm də arılara uyğun halda, şəkildə hazırlanan çox maraqlı həyətiniz var, gözəl həyətiniz var. Quşların cəh-cəhi, güllərin, o növbə-növ güllərin qoxusu. İçəri daxil olaq, girək-girək yeməyə nələr var. Arxananı çəkdik və əminəm ki, mənim qədər ən az siz də orada nələrsə öyrəndiniz, məlumatlandınız və gəldik ki, burada gözəl bir süfrə açılıbdır, yemək süfrəsi. Biz Azərbaycanlıların çox gözəl bir xüsusiyyəti var, çox qonaqpərvərik. Çaysız, susuz, yeməksiz, ən azından çay mütləqdir. Yemək yoxdursa da pendir, çörək mütləq olmalıdır və qonağı, yəni, acqarına yola salmırlar, belə deyək. Və maraqlı da odur ki, bugün biz yeməkləri sizə tamı-tamına çəkib göstərəməliyik. Çünki öncədən hazırlanıbdır, pişirilibdir. Onu da səbəblərdən biridir ki, həmişə deyirlər, qonaq gəlirlər, bu yemək hazır olsun. Bəli, amma odun üzərində yeməklərimiz pişir, hazırdır demək olar. Amma onları mən sizə göstərəcəm ki, bugün bizdə nələr var, Qəbələnin Məmməd Ağalı kəndində nələr pişirilir. Burada görürsünüz. Neysə, bugün gözəl anamız və Anar bəyin həyat yoldaşı çox ləzzətli yeməkləri pişiribdir. Mən bunu ağzını açmaq istəyirəm, baxmaq istəyirəm. Nədir birincisi? Bir dənə ana verərdiniz. Xanımlar düşmək istəmir, utanırlar biraz. Azərbaycan mətbəxinin vazgeçilməzi. Yeməkləri şahı. Təbii ki, plov. Plovsuz mümkün deyil.
ən əziz qonağa bizdə plov pişirilir, bilirsiniz. Plov burada toyuq qızartması. Bu nədir? Çalapur, buna nə deyirsiniz? Buna. Və quzu sosu. Bu nə plovu gedir? Altında döşəmə də var. Bu toyuqdan əlavə, yoxsa budur? Hə, bu ondan əlavədir. Hə. Qəbələ isə təbii ki, şabalad olmalıdır. Şabalıddır. Döşəməli plovumuz, toyuq qızartmamız və quzu sosu. Bəli, quzu sosu. Orada isə samavarımız qaynayır. Lavanda çayıdır. Bəli, lavanda çayından qəşəng çay içəcəyik. Samavar çayı, sonra da yeməklərimiz bərəkətli olsun, xeyirli olsun. Allah həmişə var eləsin, süfrəniz həmişə açıq olsun. İndi isə keçirik süfrəyə. Qəbələyə gəlmişkən dedim ki, elə buranı da çəkim göstərim. Qəbələyə gəldisə mütləq bu yerə, bu məkana və o şəxsə baş çəkin. Şahin bəyin qonağıyıq. Yəni ki, bir çoxlarınızı tanıyırsınız. Sırf ağac oyma işi ilə məşğuldur. İşləri, özü demək olar ki, bütün Azərbaycana məşhurdur və çox adam da gəlir buradan. Evinə, belə deyim, restoranına, bağına, bağatına buradan alış-veriş eləyir. Şahin bəyi tanıyacaqsınız, tanıyırsınız. Daha yaxından tanış olur. Çox gözəl əl işləri var, yəni dəhşətdir də. Buraya, bu mağazaya daxil olanda buradan çıxmaq istəmirsən, çox fərqlidir. Onların hamısını geniş şəkildə çəkəcək, amma birinci içəri daxil olaq. Şahin bəylə biraz söhbət eləyək, həm əl işlərini göstərək. Siz də beləcə yaxından tanımış olarsınız.
bol olsun, daha da yaxşı olsun, maşallah olsun, göz dəyməsin. Və belə yerində təbii ki, müştəriləri olmalıdır. Damıram. Çünki hamısı əl işidir. Hamısı yəni bir-birindən zövq edir. Mənim özüm də sifarişlərim oldu Şahin bəyə. Gəldim, vuruldum, bəyəndim, sifarişlərimi verəcəm. Burada isə bu qədər. Təşəkkür edirəm Şahin bəy, var olasın. Aysa xanım. Bəli. Qadınlar üçün məhəllə gəl ki, xoş üzə də gəldi belə bir. Bunu mənə çəkəyirsiniz. Bunu sizin güzgü daraq bəsdir bu qadın. Çox sağ olun, təşəkkür edirəm. Düz deyib, qapıdan içəri girən kimi ilk babuna qaçdım. Görün, qoz ağacındandı da, qoz ağacındandı, yəni təbiidir. Darağı da, güzgüsü də bunu qoruyacam. Bunu qoruyacam, çox sağ olun, var olasınız, payınız artıq olsun. Buradan isə bu qədər, getdik, sağ olun.